Şahla, bugünkü mövzunuz yenə vətənpərvərlik mövzusundadır. Bu mövzu sizə daha yaxın olacaq, çünki sizin canlı şahid tanıdıqlarınız olar. Əziz atam, sən kirənə darıxıram ki, məndən tez-tez soruşurlar. Qürurla cavab verirəm. Atam hərbçidir, bizim hamımızı, yurdumuzu qoruyur. Özü də milli qəhrəmandır. Gələndə mütləq bizi də tanış elə, qızım. Belə insanlar fəxrimizdir, deyirlər mənə. Ancaq sən onsuz da həmişə yanımdasan. Bax, indi olduğu kimi getməliyəm. Elə məktubu da özümlə götürüm. Qardaşımla birlikdə sənə yollaram. Sağ ol. Sənin Nailan. Sağ ol, atam. Bilirsən, ata, mən də, qardaşım da qərar vermişik ki, mütləq davamçın olaq. Birlikdə mənfur işğalçıları Cənnət Qarabağımızdan bir dəfəlik çıxaraq. Özü də lap az qaldı. Bircə əmrə müntəzirik. Atam buradadır, ya Qarabağ da? Mənim balaca əskərim, Qarabağ da, atamız da, bax burada, qəlbimizdədir. İgidlər ölməz, vətən bölünməz. Azərbaycan bayrağı bütün işğal edilmiş şəhərlərdə, o cümlədən Şuşada, Xankəndidə qaldırılmalıdır və qaldırılacaqdır.